bugünkü əməliyyatımızın məqsədi kanal yolu ilə, təbii yollarla, siz yaxarı ilə daxil oluruq və böyrək səviyyəsinə kimi qalxıb bu böyrəkdə olan siz yaxarın yuxarı hissəbində olan daşı homium lazerlə parçalayıb, yəni yolu açmaqdan ibarət əməliyyatımız. Əməliyyatlar zamanı biz böyrək daşlarını artıq ən unikal üsullarla müalicə edirik. Unikal üsul nədən ibarətdir? Flex uretoskop aləti ilə gördüyünüz kimi burulma qabiliyyətinə malikdir. Yəni artıq 360 dərəcə bucaq altında burulmaq qabiliyyətinə malik olan bir alətdir. Yəni alətin fırlanma qabiliyyətinin hesabında biz böyrəyin istənilən kasacığına daxil ola bilirik. Gördüyünüz kimi tamamilə burulur. Həm sağ, həm sol tərəflərə və özü də incə bir alətdir. Sidi axarının yəni rahatçılıqla istənilən səviyyəsinə qalxmaq yüzünə malikdir. Homium lazerdən istifadə edirik biz bu əməliyyat zamanı. Medornia homium lazerlə 15 watt gücündə qoyuruq və 15 wattla istənilən möhkəmlikdə olan bir daşı parçalama qabiliyyətinə malikdir. Əməliyyatımız uğurla keçdi və bundan sonra da inşallah xəstəmizə düzgün fəhriz formasını belə deyək ki, bir də bu böyrək daşları və sidiyə qardaşları ilə düzləşməsin. Özünüzü yaxşı hiss edirsiniz? Yaxşı.